Səhməzov Elşad Zakiroğlu 12 aprel 1987-ci ildə Cəlilabad şəhərində dünyaya gəlib. Ali təhsillidir. Ən böyük əməli doğma rayonunun abadlaşdırılmasını, işsiz əhalinin işlə təmin edilməsini, kənd təsərrüfatının inkişafını, təhsil və səhiyyə səviyyəsinin yüksəldilməsini təmin etməkdir. 2020-ci il fevralın 9-una təyin edilmiş növbədənkənar parlament seçkilərinə deputatlığa namizədliyi 67 saylı Cəlilabad şəhər seçki dairəsində qeydə alınıb. Təhməzov Elşad Zakiroğlu Cəlilabad şəhər 67 saylı seçki dairəsindən Milli Məclisə namizədir. Demək, sosial şəbəkələrdə biz təbii ki, rayonda olan baş verən problemlərə toxunduq. Əksərən də demək, problemlər hardan qaynaqlandı? Biz bildiyimiz kimi 67 saylı seçki dairəsindən ən gənc namizəd mənəm. Mən ümumiyyətlə, mən deməyə alışmamışam, həmişə biz demişəm, komanda olaraq, kollektiv olaraq. Demək, bizim gəzdiyimiz, eyni zamanda potensialımız, eyni zamanda ortalığa qoyduğumuz işlər müəyyən yerə də xoşa gəlmədi. Səbəb də o idi ki, bizimlə rəqabət aparmağa həm cüzdəri, həm elmi cəhətdən səviyyələri, həm digər cəhətdən bizim onlardan daha üstünlüyü təşkil eləməyimiz müəyyən insanların xoşuna gəlmədi. Başladılar daha agresiv mübarizə aparmağa. Başladılar daha xoşa gəlməz yollara əl atmağa. Problemlər qaynaqlandı. Biz imza toplamaq, ilk buradan başlayayım, imza toplama kampaniyası zamanı biz vərəqləri doldurduğumuz halda adamlar biz müəyyən yerlərdə səs imza topladıqdan sonra bizdən sonra gedib şəxsən bir nümunə gətirəcəm. Sərhədabad kəndində kənd icra nümayəndəsi adam birbaş gedib bizə imza vərəqəsində qol çəkən insanlara təzyiqlər eləyir. Və eyni zamanda təzyiqləri rayon icra başçısının adı ilə eləyir. Siz kimə səs verirsiniz, artıq seçilən seçilib, hətta ad çəkir ki, bizim bu günləri 10 il deputat olmuş bir insanın adını çəkir ki, o seçilib. Siz əgər bu günləri ona imza attı, sabah da səs versən, birinə deyib ki, sənin fermonun qanunu deyil, onu seçəcəm. Birinə deyib ki, sənin marketin var, orada problemlər olub, vergi kasson yoxdur, nə bilim, belə hədə qorxu. Adamlara təzyiq edib, təbii ki, bu adamlar da zəng vurdular bunu mənə, dedilər. Mən götürdüm, zəyə vurdum rayon rəhbərliyinə ki, siz hansı əsasla bunu, təbii ki, bunlar səs siyasi olaraq da bizdə var, yəni fakt olaraq var, hansı əsasla belə bu cür maniyyə törədirsiniz? 2 saat bizdən vaxt istədilər və anlaşılmamazlıq olduğunu dedilər. 2 saatdan sonra zəyə vurub üzr istədilər ki, bu anlaşılmamazlıqdır, təsadüfən olub, lazımı tənbih görüldü, belə deyim, tənbih tədbirləri görüldü. Və dedim, ola bilər insanda, bəlkə elə həqiqətən də öz yerini şirin eləmək üçün, bəlkə elə həqiqətən də rayon rəhbərliyinin xəbəri yoxdur. İnanmaq istədim və başladıq davama. İlk olaraq artıq biz namizədlik vərəqin, belə deyim də, imza toplama vərəqlərin ilk olaraq verdik və ilk olaraq təsdiqimizi aldıq və ilklərə imza atata başladıq. Artıq bizə verilən bu müddət ərzində təbliğat təşviqat kampaniyası zamanı biz artıq bütün posterlərimizi yatmadıq. Əylənmədik, digər işlərə vaxt sərf eləmədik. Biz artıq başladıq təbliğat təşviqat kampaniyamız üçün bu namizədliyi zamanda nəyi xalqımız və cəmiyyətimiz üçün, yəni bizim o əhatə elədiyimiz insanlar üçün nəyi daha səmərəli bir iş görə bilərik? Hələ namizədlik dövründə nə daha yaxşı addım atıb, xalqa nə bəxş eləyə bilərik? Təbii ki, nümunə göstərməyə çalışırdıq. Artıq bizim posterlər hazır idi, flyerlər hazır idi, kalendarlarımız hazır idi, digər şeylər hazır idi. Artıq start verildi təbliğat təşviqat kampaniyasına. Səhərə qədər, demək, biz gecə saat 12-dən start verildi, artıq 1500-dən çox bizim posterimiz yapışdırıldı. Təsəvvür eləyin, bizim bütün şəhərin küçələrinin, kəndlərin artıq hələ yenə də yapışdırıla-yapışdırıla gedir bizim posterlərimiz, şəkillərimiz. Bütün bəziyib. Və mən çalışmışam ki, posterlərimizdə və digər bizim təbliğat təşviqat üçün lazımı olan, belə deyim də, işlərdə bayrağımızı önə çəkim. Çünki əgər biz həqiqətən də bu yola vətənin düzəlməsi üçün, rayonumuzun abadlaşması üçün baş qoymuşuqsa, mən çalışmışam ki, mənim bayraq yaralı yerimdir. Mən maksimum çalışdım ki, bayrağımızı qabardım, bayrağımızı önə çəkim. İnsanlarda, gənclərdə, daha məktəblilərdə bir növdə olsun aşılansın bayrağa sevgi və biz bunu bacardıq. Demək, təsəvvür eləyin ki, problemlər buradan qaynaqlandı. Artıq bizim posterə yapışandan 3 gün sonra hələ
Yeni Azərbaycan partiyasının nümayəndəsinin, təbii ki, namizəd nümayəndəsinin şəkilləri yapışdırıldı. Adamlar biz hara gəlirik, yapışdırırlar onun böyrünə. Biz hara gəlirik, yapışdırırlar. Olsun, gözəl rəqabətdir, sağlam rəqabətdir olsun. Və bizdə olan məlumata görə, hətta bunu şəhər icra nümayəndəsinin mavini də təsdiq edib və bizdə görüntülər də var. Adamlar baxarlar ki, posterdə, yəni şəkildə bir dənə də olsun bayrağa yer verilməyib. Sadəcə namizədin altından cüzi bayraq bənzərində bir rəng verilib. Və salam. Təsəvvür edin, rəhbər komandadan biri gedirmiş, baxıb belə şəkillərin yanında qayıdıb, deyib ki, bu cür adamı görən, yəni təbii ki, məni işarə eləyib, yanımda da digər rəqibə işarə eləyib ki, buna səs verməyəcək, təcili yığışdırın bunu şəkillərin. İlk olaraq mənim şəkillərim yığışdırıldı. Və niyə yığışdırıldı? Çünki üzərində bayrağımız var idi. Və biz daha layiqli bir iş ortalığa qoymuşduq. Demək, təsəvvür eləyin ki, bütün şəkillər yığışdırıldı və kim tərəfindən? Biz təbii ki, bütün obyekt sahiblərindən, digər yaşı obyektləri, ticarət obyekt sahiblərindən icazə almışdıq. Müəyyənlərlə müqavilə bağlamışdıq, şifahi icazə almışdıq. Bizim şəkillər yığışdırılandan sonra təbii ki, və bunları kimlər yığışdırıldı? Məsələ odur, şəhər icra başçısının mavini Rəşid Niftullayev minə kimi o, şəhər bələdiyyəsinin oğlu və şəhər bələdiyyəsinin işçiləri. Bu video çəkilişlər də var, biz materialları sizə təqdim eləmək üçün gətirmişik, müəyyən qismi. Təsəvvür eləyin ki, bunların qəti ixtiyarı yox idi. Və çox təəssüflər olsun ki, biz bunu canlandırdıq, dilə gətirdik. Hələlik tədbir görülməyib, amma biz bunun ardınca düşəcəyik. Rayonda daha çox sizin şəkilləriniz, belə deyim, qopardılıb, posterləriniz qopardılıb, yoxsa digər namizədlərə qarşı da bu tip hərəkətlər olunur? Bəli, tam gözəl yerindədir. Bəli, bu günləri rayonda seçici kütləsi olaraq xalq bizi sevir, bizi dəstəkləyir, bizi seçir. Həm gənc olaraq, həm rayonda mütəmadi yaşamış olduğumuz dövrlərdə, ailədən gələn, belə deyim də, xeyriyyəçiliyimi, insanların arasında qram-qram qazanılmış sevgimi, təhsilimizmi, cəsarətimizmi, daha çox insanlara bağlılığımız var. Bəli, bu günləri artıq sadəcə mənim şəkillərim qopardılır. Biz bunu fakt olaraq ortalığa qoymaq üçün gətirmişik biz çəkilişləri. Amma nə edirlər? Adamlar şəhər icra hakimiyyətinin mavini şəxsən özü video görüntüdə də deyir ki, məni icra başçısı məcbur edir. Mən kiməm ki, mən deyir, mənim işdə siz də işləsiniz, siz də qopardasınız. Təbii ki, biz qopardmarıq. Biz ləyaqətimizi itirməliyik. Biz öz növbəmə deyirəm, mən ləyaqətimi heç nə itirmərəm ki, mən Dövlət Sığorta İdarəsinin rəisi olduğum zaman mənə çirkin təkliflər olundu. Mən ərizəmi yazdım, çıxdım. Olmaz. Və bu günləri mən hələ dövlət tərbiyəsi gördüyüm üçün, dövlət qulluqçusunun vəzifə borcunun nə demək olduğunu bildiyim üçün müəyyən şeylərdə susuram. Təbii ki, bu günləri baxıram sosial mediaya işıqlandırılır, olunan təkliflərmi, nəmi, amma mən bunu etik qaydaları pozmamaq şərtinə hələlik susuram. Təbii ki, hər şeyin zamanı var. Bıçaq sümüyə dirənməsin. Təbii ki, su meymunun boğazına yığışanda balasını tapdalayır. Bu günləri bunlar da var. Amma bir şeyə diqqət mərkəzinə çatdırmaq istəyirəm ki, reklam agentliyinin əgər obyekt yiyəsinin şikayəti varsa, yalnız reklam agentliyi gəlib o qoparda bilərdi. Bir də ki, dövlətimiz bizə təbliğat təşviqat üçün buna icazə verir. Yaxşı, əziz qardaş, nə cür ola bilər ki, bütün televiziyalarda, yəni ödənişli kampaniyalar başladı, nəzərə alsaq ki, bir dəqiqəmiz 3950 manatdır. Yaxşı ki, 4000 manat eləməyiblər. Yoxsa nə cür ödəyərdik bu 4000 manatı biz? 3950 manat. Gülməli deyilmi? Bir gün ərzində 10 dəqiqəlik. Biz təbliğat təşviqat üçün vaxt alsaq, bu eləyir 39.500 manat. Bunu 10 günə vursaq, 395.000 manat eləyir. Hələ 10 gün nəzərdə duram. 395.000 manat pulun hansı əli çirkaba batmayan, korrupsiyaya batmayan bir insan nə cür bu pulu tapıb verə bilər? Bu günləri kimin bunu gücü satar namizədlər olaraq deyirəm? Təbii ki, heç kimin. Adamlar məktəbə gedirik, məktəbin üzrünü bağlayırlar. Digər namizədlərin o qədər də, yenə də deyirəm, hər birinə hörmətim var. Bu günləri fakt özləri də bilirlər. Çox içərisində gözəl insanlar var ki, bəlkə də daha gözəl bir platforma ortalığa qoya bilərlər, daha gözəl təkliflər verə bilərlər. Amma bu gün onların tanıdılması problemdir, qoymurlar. İndi bu bizim şansımızdanmı, taleyimizdənmi, əməlimizdənmi? Biz daha çox göz önündə olanıq və daha çox rəqib sayırlar bizi özlərinə. Bir də biz gənclər olaraq böyük kütləmiz var orada və eyni zamanda axsaqqallarımız da, böyüklərimiz də bizə dəstək verir.
Bir də bizim oxuduğumuz zaman ərzində məktəb illərində təbii ki, bizim burada müəllimlərimizin, müəllimələrimizin, digər insanların göz qabağında daha çox böyüdüyümüz üçün bizə bunların hansı ki, başqa namizədə səs vermək üçün sıxışdırdığı, məcbur elətdirdiyi təhsil işçiləri də bizə tərəfdir. Adamlar gəlirlər qərargahımıza, gizlin də olsa, axşamlar da olsa, öz sevgilərini bildirirlər. Bu nöqtəyə nəzərdən təbii ki, bütün təsirlər bizədir. Son Sulu Çeşmə kəndi deyilən bir yer var. Biz getdik, məktəbdə dövlət tərəfindən, yəni yerli icra strukturları tərəfindən müəyyən edilmiş təbliğat təşviqat yeri var. Təsəvvür eləyin, bu təbliğat təşviqat yerində bizə qapını bağlandılar. Səbəb, deyir ki, oradakı məsul şəxs, deyir, mən neyim, deyir, mən Əmir Qulyam, mənə dedilər ki, kim gəlirsə gəlsin, bir dənə Eşad Əhməzov gələndə onu qoyma, deyir, amanın günüdür. Təbii ki, biz möhtəşəm tədbir elədik, xalq bizi qarşıladı, orada kütlə, zamanı sevir, evlərinin qapılarını açırlar özümüzə. Amma təbii ki, bu tam deyil, bu düzgün deyil, bu qeyri-bərabər rəqabətdir. İlk olaraq bizi xoşluqdan ələ almağa çalışdılar. Amma mən bunu işıqlandırmayacağım hələ ki, amma bizdə bu video görüntülər olaraq, fakt olaraq var. Mən maksimum çalışacağım ki, zamanına qədər düzgün və zaman, düzgün zaman və düzgün məkanı qarşılayım. Məsələ nədir? İlk olaraq, təbii ki, bizə yüklü miqdarda vasitəçiləri olaraq və bilə vasitə özləri olaraq təşriflər elədilər. Biz bunu rədd elədik, çünki biz bu işə başlayanda maddiyyatdan çox mənəviyyat düşünmüşdük. İnsanlarımızın rifahını düşünmüşdük, rayonumuzun abadlığını düşünmüşdük. Təbii ki, biz buna getmədik. Biz buna getmədiyimiz üçün də başladılar müxtəlif dolay yollarla təsir eləmək. Hətta təhdidlər olunduq. Təsəvvür eləyin, təhdidlər olunuruq. Baxırlar ki, hara çıxırıq, kütlə bizim arxamızda, kütlə bizim yanımızda. Biz, kütlənin bizə sevgisi adamlarda qıcıq oyadır. Adamlar sağlam rəqabət apara bilmir. Nəticə etibarilən Don Kişot dəyərmanda kölgəsi ilə vuruşduğu kimi, bunlar bizim şəkillərimizlə vuruşurlar. Amma biz anlamırlar ki, insanların qəlbində taxt salmışıq. Biz insanların qəlbində o sevgini qazanmışıqsa, nə xoş bizə. Təsəvvür eləyin, mən buradan jurnalistlərə səslənirəm. Azərbaycan təkcə Bakıdan ibarət deyil. Kameralarınızı regionlara da tuşlayın. Nə qədər ki, seçki az vaxt qalıb təbliğat təşviqat zamanına. Ayın 9-u seçkidir. Bura qədər artıq saxtakarlıqların qarşısının alınması üçün tədbirlər görmək lazımdır. Jurnalistləri dəvət edirəm regionlara, rayonlara. Çox biabırçılıqlar var. Onbaşlar tutublar, yüzbaşlar tutublar, müəllimləri, səhiyyə işçiləri məcbur eləyirlər. Təsəvvür eləyin, qapı-qapı düşüb ət paylayırlar, kartof paylayırlar. Hər onbaşıya çağırırlar ki, hər gələn adamı 20 manatdan verirsən, 200 manat pul. Təsəvvür elə, eyni zamanda gətirəcəyin 100 adama qədər də bu qədər əlavə sənin qanararın. Bu, harada görsənim? Bu, sağlam rəqabətdir mi? Yaxşı burada imkanı olmayan namizədlər var ki, beyninin daha yaxşı məhsulu var. Bəs bunlar nədir eləməlidir? Bu düzgün deyil. Təsəvvür eləyin, gedirlər, şəhid evlərində, sözüm ünvanını da bilir də, şəhid evində çəkiliş eləməyə, evə girməyə çəkinir, çimçəşir ki, burada adam qalır. Şəhidin ailəsin, bələdiyyə işçisinin evinə gətirib görüşürlər və reklam eləyirlər ki, şəhid ailəsinin ziyarətində oldu. Budur mu 10 illik Milli Məclisdəki kürsünün cavabı Cəlləbat xalqı üçün, nəticəsi? Ona görə mən buradan xahiş edirəm. Kifayət qədər deyil, ağla sığmaz qədər bizim problemlər var. Adamlar artıq təhdid edir. Hətta mən müraciət yazdım, bu yaxında da daha doğrusu müraciət edəcəm aidiyyatlı orqanlara ki, bizim, mənim, ailəmin və ətrafımızdakı insanların, seçicilərim qarışıq tali üçün bicanə qalmasınlar, təhlükəsizlik təmin olunsun. Çünki adamlar açıq-açıq təhdid edirlər. Əgər bu yoldan çəkinməsən, problem yaradılacaq. Filan filan, mən artıq inanıram, çünki bir dəfə, məsələ bu ailənin biz qurbanı olmuşuq. Təbii ki, biz bəraət aldıq, kompensasiya aldıq. Təbii, mən sizin kanal vasitəsilə Azərbaycana, dünyaya səslənmişdim. Yəqin ki, sizin kanalın arxivində var bu məlumatlar. Artıq ikinci dəfə belə bir şeyin olmayacağı nə cür, nə məlum? Çox biabırçı vəziyyətdir. Qeyri-bərabər təbliğat təşviqat kampaniyası gedir. Bu günləri icra strukturlarının qatışmaması lazım olduğu bu təbliğat təşviqat vaxtı icra strukturlarının adamları, müəllimləri, müəllimələri səhiyyəçdən yığır, məcburi kiməsə səs verməyə məcbur eləyir. Bu, bizdə əsas var, görüntülər var. Onların içində bizim adamlar ki, var idi bunu belə deyim, dəqiqləşdirib, yəni görüntüləri alıb bizlərə təqdim eləyiblər. Mən o görüntüləri də təqdim eləyəcəm sizə. Həddindən çox yabırçı bir vəziyyət var. Artıq məndə şübhə yaranıb, bu olmaz. Çünki bütün insanlara çağırırlar, bu formada aşılırlar ki, seçilən seçilib.
Hansı əsasla idarə müdirləri seçkiyə müdaxilə eləyir? Hansı əsasla icra hakimiyyəti seçkiyə müdaxilə eləyir? Hansı əsasla bizi polislə qarşı durmaya sövq eləyirlər? Təsəvvür eləyin, stadiona axıcı kütləsi gəlir, seçici kütləsi gəlir, axın eləyir, artıq saatlar qalıb, insanlar gələcək, bizi polislə də qorxu gəlirlər. Polisin içərisində də mənim dəyərli insanlarım var, təbii ki. Bu günləri hamıya pis demək olmaz. Təbii ki, pis var, rüşvətxoru var, amma mərdanə insanlar da var. Axı, biz niyə polis balalarımızla, insanlarımızla qarşı durmaya gedək, sabah adımızı terrorist qoysunlar? Biz demokratik seçki istəyirik. Bizə deyirlər, gənclərə yol açılır, biz də inandıq. Vəsaitlər xərclədik. Bu günləri təbii ki, bu bir şey göstərəcəm sizə. Təsəvvür eləyin, adi kalendardır. Cəllabadın, biz dağıdılmış cəllabadımızın son 12 il ərzində, məhv olmuş cəllabadımızın yığdıq illərə dayanan şəkillərin topladıq. İnsanların beynində, yaddaşlarında, hafizələrində yenilənməsi üçün bizdə bunlar olub deyə. Bizim cəllabad həmişə belə viran vəziyyətdə qalmayıb. Yolumuz yox, işığımız yox, işıqlandırmamız yox, məktəblərin gedib gəlməsi üçün səkimiz yox. Bu günləri əkinçi əkir, kombayn bitsin zamanı kombayn tapa bilmir. Niyə? Monopoliya olunub. Bütün kətləri alıb özləri əkirlər. Mən bugün namizəd olaraq bunları deyirəm. İnşallah Milli Məclisdə də biz təmsil olunacaq. Çünki xalqımız bizi sevir, əgər saxtakarlıq olmasa alternativ yoxdur. Bunları topladıq. Bunlar işləri ilə, əməlləri ilə bizə güc göstərə bilmir. Adamlar nə edir? Başlayırlar saxta yollarla, dolayı yollarla, hədə qorxularla təsir eləməyə. Biz nə pis iş görmüşük ki? Təbii ki, bunlar hamısı ağrıdıcıdır. Çox pis vəziyyət var. Qardaşım, əkinçidən demişəm. Bu günləri kartofu əkir insanlarımız elə bir vəziyyət yaradırlar ki, monopoliya. Elə bir vəziyyət yaradırlar ki, bu 15 qəpiyə yerindən çıxardılmasına başa gəlirsə 10 qəpiyədən alırlar. Təbii ki, mənim kartofçum onu çıxartmır, qalır yerdə. Təbii ki, qurd-quş yeyir. Biçin zamanı, əkin bütün məhv, maldarlıq məhv. Bəli, bütün bunlar monopoliya olub Cəlilabadda. Və bunlar bütün bu problemlərin qabardılmaması da birbaşa millət vəkilinin günahıdır. Adam 10 il oturub bir səsini çıxarmayıb. 10 il ərzində Cəllabada nə iş görübsən? Bir dəfə olsun Ali Tribunadan danışıbsan mı? Bir dəfə olsun mənim Cəllabadımın haqqını müdafiə eləyibsən mi? Bir dəfə olsun mənim orada günahsız yerə diagnostikada dünyasını dəyişən insanlarımız olub. Bunun əməliyyatından adam ölərmi? Bunun əməliyyatından adam öldürürlər, dilə gətirmirlər. Neçə-neçə insanlarımız haqsızlığa məruz qalır, səs çıxmır. Qardaşım, millət vəkilinin səlahiyyəti nədir? Nədir millət vəkilinin səlahiyyəti? Bu günləri mən aqressiv danışıram. Deyirlər, bundan millət vəkili olmaz, bu aqressivdir. Qardaşım, mən hələ namizəd olaraq bu qədər haqsızlıqla bacarmıramsa, vətəndaşın başına oyun gətirirlər bunlar. Bunlar hamısı millət vəkilinin günahıdır. Bəli, çünki birbaşa bu işlərdə özlərinin dəli var. Xaraba qoyublar bizim rayonumuzu. Belə şey olarmı? Bu günləri biz Mərkəz Seçki Komissiyasında şikayət elədik. Şikayətimiz ondan ibarətdir ki, bizə stadionda görüş vermədilər. Bizi polislə qarşı durmaya məcbur edirlər, biz getmədik. Təbii ki, mən dövlət qulluqçusu olmuşam, mən dövlətimi və dövlətçiyimi sevirəm. Mən polisimlə niyə qarşı durmaya getməliyəm? Bizim təşkilat kampaniyamıza mani olduqları üçün əvvəl icazə verib, sonra ləğv elədiklərinə görə şikayət elədik. Bizim müşahidəçilərimizi qəbul eləmədilər. Seçki komissiyasının sədri və digər adamlar, qardaşım, nə qədər bülüteyn almaq üçün Bakıya gəlib gedərlər? Gedirsən yerində yox. Səbəb Bakıya gedib, iclasdadır, çağırılıb mərkəzi komissiyadan. Gedirsən, iclasdadır, bu səfər nə iclasdadır? İcra hakimi çağırıb. Qardaşım, sən seçki komissiyası olaraq hansı məhzəbə qulluq eləyirsən? Sən yerində oturmalısan, sən bir dəqiqə oradan boş vaxt tapıb harasa getməməlisən. Zatən sizin işiniz ilə ərzində bir qısa günlər olur. O günündə biz sizi tapa bilməyənsə, nə edirik sizə? Təsəvvür eləyin, son bir həftə ərzində biz dəfələrlə getdik. Bu gün sabah, bu gün sabah, ən son 3-ü günü getmişik, yoxdurlar. Zəyə vurmuşam ki, seçki komissiyası sədrinə bəs bülüteyn gətirməyə gedmişəm. Sabah narahat olma, qəbul eləyəcəyik. Sübh 4-ü günü 9-da gəl, 9-un yarısından gəlmişik, deyirlər ki, axşam 4-ə qədər, deyirlər ki, yox, artıq sistem işləmir. 4-ə qədər deyiblər sistem işləmir, 4-də deyiblər ki, ləğv olunub. Bizə alternativ yolları demirlər. Gəlmişik seçki komissiyasına, təbii ki, buradan mədəni insanlar, normal insanlar bizə başa saldı ki, daha alternativ yollar var. Bizim orada vəkil təyin eləmək üçün, digər misal üçün məşvərətçi səs hüququ olan üzv təyin eləmək üçün, səlahiyyətli nümayəndə təyin eləmək üçün. Bunları bizə demirlər, gizlədirlər. Yapışsan yaxasından ki, ay sədir, niyə bilirsən? Deyir, mən kiməm ki, mən əmir quliyam da. Mən deyir, bilirsən də, deyir, bunlar çox güclüdürlər. Onsuz da seçilib də. Qardaşım, sən kimsən bu sözü deyirsən? Kim seçib sizi? Xalq olaraq seçici seçib.
Əgər madəm əvvəlcədən seçilmişsə, onda niyə görə biz insanların ümidi ilə oynayırsın? Niyə insanları aldadırsın? Belə saxtakarlıq olarmı? Və buradan bütün jurnalistləri özüm tuturam. Xahiş edirəm, kameralarınızı regionlara yönləndirin. Ələl xüsusda Cəlilabad şəhər 67 saylı idarəyə yönləndirin. Hələ mənim burada vaxt məhdud olduğundan daha çox deyiləsi problemlər var. Daha çox işıqlandırılası problemlər var. Müəllimləri zorla, təhsil işçilərin zorla gətirirlər xüsusi binalarda. Adamların görüşünə insanlar getmir. Amma bizə baxırlar ki, hər görüşə çıxanda 5000, 10000, 20000 əhali gəlir arxamızda. Təsəvvür eləyin, region yerdir. Həmən dağıdırlar ki, səbəb problem olmasın. Gedirik bizim üçün ayrılmış yerlərə maniyələr. Xeyr ola, səbəb nədir? Yapışırsan yaxasına, deyir ki, icra başçısı məcbur eləyib. Təsəvvür eləyin, ad deyəcəm. Kənddən şəhid ailələri zəif vurur bizə. Dəstək olmağa çalışırlar. Kənd insanı, bu günləri 7 məktəb direktoru bizim gizli qərargahımıza gəlib ki, bizə haqqınızı deyir, halal eləyin. Siz deyir, rayonun bu qədər təsbini çəkirsiniz. Biz vicdanımız yol vermir. Ən azı gəlibsə səsimizi sizə verəcəyik. Çalışacağıq ki, etibar elədiyimiz adamlar da səssiz səversin. Amma məcburuq da deyir, hər gün çağırırlar. Zaucudan zəyi vurur. Nə tər olur ki, bütün lövhələrdə bir dənə yaşadın şəkilini küləyə apardı. Bütün yerlərdə bir dənə yaşad, görüntülər çəkdi. Gizli kamera çəkilişləri vasitəsindən verdi. Nə xeyri, heç nə. Deyirlər ki, səhv deyilib də. Bələdiyyənin işçisi, şəhər icra nümayəndəsinin işçisi səhv eləyər. Nə oldu eləyim, indi bunlar məndən düşmənçiliyi var. Təsəvvür eləyim bu qədər. 4 idarə müdürü gəlib bugün bizim qərargahımıza. Biri də sonradan əlavə oldu, 5. Sonra daha 2 məktəb direktorunun biri gəldi, biri də zəng elədi. Beziblər. Təsəvvür elə məktəb müəllimələrinin gəlib, bizə gecə saat 10-11 ərəfəsində müəyyən müəllimə və müəllimlərdən müəyyənləri gəlib. Deyir, nə olar, gəl, bizi qutar, deyir, bu zülümdən. Müəllim deyir, bizə deyir, 300 manat, 200 manat maaş alırıq. Bizi deyir, gecə gündüz əlimizdə təsəvvür eləyin ki, müəllimləri siz gəlin Cəlilabada, tökürlər küçələrə yer süpürtürürlər. Divar sildirirlər səhiyyə işçilərinə. Müəllimlər səhiyyə işçiləri özləri bezib bu komandadan. Təsəvvür eləyin, bütün bunlardan ali qurumları, rəhbərliyi məlumatlandırmaq lazımdır. Jurnalistlərin hər birin bir-bir səsləmək lazımdır, gəlsinlər, baxsınlar. Bir halda ki, ölkə rəhbəri demir ki, siqnal verir mənə. Ölkə rəhbəri demir ki, xəbər eləyin. Mən daha bütün sosial şəbəkələr vasitəsilə əlimdən gələni eləyirəm. Lazım olan addımlar atırsan, xahiş eləyirəm. Cənab Prezident, diqqət mərkəzinə alın bu 67 saylı dairə seçki komissiyasının balansında olan bütün məntəqələri. Bu seçkini artıq 3-cü 5 illiyə şərait yaratmaq lazımdır. Bu səfər xalqın olan qalan belə də qırılacaq. Kimə də yaxın gelirsən, deyir, qardaşı yuxarı vəzifədədir, olmaz. Qardaşım, bu hansı prinsipə uyğundur, düzgündür? Qorxurlar, konkret şəkildə qorxurlar. Və qəti şəkildə etiraz edirəm və deyirəm, şəhər icra hakimiyyətinin nümayəndələri birbaşa özləri dedilər ki, bu tapşırığı onlara icra başçısı verib və icra başçısı da müxtəlif yollarla çatdırır ki, bunlara tapşırığı filankəs verib. Bu filankəslər ortalığa çıxardılsın. Birdən ola bilər mənə cinayət işi açmaq üçün danışıq, məsələn, hansısa addım atsalar, mən bütün mənə olunan o təkliflərin hər birini işıqlandıracağım. Hələlik etik qaydalara uyğun olaraq mən bunu işıqlandırmaq istəmirəm. Təbii ki, mən dövlət tərbiyəsi görmüşəm, dövlət qulluqçusunun vəzifə səlahiyyətlərini bilirəm. Amma istəmirəm kimlənsə içlikdə danışığımı görüntü olaraq təbii ki, işimi ehtiyat tutub gedmişdim, sabah bir böhtan atmasınlar deyə bütün ictimaiyyətə yayımlayacağım ki, bəs durun, nədir? Bu qədər olmaz da, nə qədər insan insanın ayağına dolaşar? Əl çəkin ayağımızdan. Mən çox üzr istəyirəm, özümdən asılı deyil bu mövzularda danışanda bütün rayonun haqqıdır deyə özümdən asılı deyil. Agresiv olmuram, sadəcə o içimdəki üsyanı boğa bilmirəm. Belə şey olarmı? İnsan nə qədər 10 il bir vəzifədə oturub, bir dəfə olsun rayonun problemi ilə maraqlanmamaq nə deməkdir? Axı, əgər eyni qanı daşıyırsansa, eyni millətdənsənsə buna susmaq olmaz. Cəlilabad cəmatı sizi ayın 9-u hər kəs bir nəfər kimi iradə nümayiş elətdirib, mərdlik nümayiş elətdirib, seçki dairələrinə gedib, seçki məntəqələrinə gedib səs verməyə çağırıram. Elşad Əhməzova qoyun hələ bir kənara, ürəyinizdə olan vicdanını insana və insanlara səs verməyə çağırıram. Əgər bu dəfə də seçkilərdə iştirak eləməyib, kimisə günahlandıracaqsınızsa, bu günahkar sizsiniz. Çünki sizdə şərait yaradıbsınız ki, hansısa genetik kodu hələ müəyyən olunmayan insanlar bizi illərdə orada təmsil eləsin. Təşəkkür edirəm.